Salam uşaqlar. Salam müəllimə. Bu gün nə gün olduğunu biləniniz var? Yox müəllimə, bilmirik. Deyə bilərsiniz bu gün nə gündür? Bəli, deyə bilərəm. Bu gün 18 oktyabr müstəqilliyin bərpası günüdür. Mən müstəqillik günü haqqında bizə məlumat verə bilərsiniz? Bəli, verə bilərəm. Milli Müstəqillik Günü Azərbaycan tarixinin ən mühüm günlərdən biridir. 2021-ci ildən etibarən yeni adıyla Müstəqilliyin Bərpası Günü 18 oktyabrda kimi qeyd edilir. 20-ci əsrin sonlarında SSRİ-nin dağılması ilə yaranan tarixi şərait nəticələrində Azərbaycan dövləti öz müstəqilliyini ikinci dəfə yenidən bərpa etmişdir. 1991-ci il oktyabrın 8-də Azərbaycan Ali Sovetin işə başlanan növbədən kənar sessiyası 4 gün müzakirələr aparılıb. Nəhayət 1991-ci il oktyabrın 18-də Ali Sovetin sessiyasında tarixi sənəd olan dövlət müstəqilliyi haqqında konstitusiya aktı qəbul edilib. Çox sağ olun müəllimə. Bugünlük dərsimiz bu qədər. Ana, xəbərin var bu gün nə günüdür? Nə günüdür, əziz oğlum? Ana, bu gün 18 oktyabr Azərbaycanın müstəqilliyinin bərpası günüdür. Oğlum, mən səninlə fəxr edirəm ki, sən bunları bilirsən. Ana, bunları bilmək hər birimizin vəzifəsidir. Mən də söz verirəm ki, böyüyüb əsgər olacağam. Şəhidlərimizin qisasını alacağam. Onların qanı yerdə qalmayacaq. Qarabağ, Azərbaycan!